Hər vaxtınız xeyir olsun, hörmətli futbol azarkeşləri. Siyəzən şəhər stadionundan sizləri salamlayırıq. Bugün Siyəzəndə futbol bayramıdır. U13 liqasının 4-1 final mərhələsinin oyunu keçirilir. Xoşbəxt günlərdən biridir ki, bugün futbolçularımız təbii ot örtüklü meydançada mübarizə aparacaq. Əlbəttə, bundan xoşbəxt günlər də var. Bu futbolçuların Azərbaycanı qitə miqyaslı turnirlərdə təmsil etməsidir. Çempionlar Liqası, Avropa Liqasında bu uşaqları görmək istəyirik. Metak Qarabağ qarşılaşır, ilk oyundur. Görüşü təcrübəli hakim Murad Səlimli idarə edəcək. Sevindirici hal ondan ibarətdir ki, bu cür prinsipial oyunlar təcrübəli hakimlərə həvalə olunur. Ümumiyyətlə ki, hər iki komandanın ifasında baxımlı, eyni zamanda bol qollu qarşılaşmanın şahidi olaraq hansısa komandanın qələbə qazanmasının önəmi yoxdur. Əsas məqsəd ölkədə uşaq futbolunun inkişafına dəstək göstərməkdir. Qarşılaşma başladı. Qonaq komanda Ağdamın Qarabağ klubu mərkəzdən topu oyuna daxil edir. Komandaların heyətləri ilə sizi tanış edirəm. İlk öncə qonaq komanda Ağdamın Qarabağ klubundan başlayırıq. Qapıda 1 Adəm Babayev, 2 İsmail Rəsulov, 5 kapitan Miroslav Medvedev, 3 Müslüm Vəkilov, 14 Timuçin Yahya, 9 Hüseyin Novruzlu, 10 Raul Hüseyinli, 7 Ramil Əmirquliyev, 20 Səbran Muradlı. Baş məşqçi Elşad Xudadatov. Bu Qarabağın ilk 9-luğuydu. Metakda meydan sahibində belədir. Əvvəlcə qapçı, eyni zamanda komandanın kapitanı Davud Aslanov, 13 David Hacıyev, 99 Əli Sultan Məmmədov, 37 Said Qayıbov, 14 Ramal Əmirquliyev, 41 Alfred Şirinov, 66 Xalid Ağaverdiyev, 3 Marat Səlimov, 44 İlkin Hacı Ağayev. Metak komandasının baş məşqçisi Vüqar Asəliyevdir. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, bu qarşılaşma sizlərə Azərbaycan Futbol Federasiyasının dəstəyi ilə təqdim olunur. Dəstəyə görə AFFA-nın vitse-prezidenti Sərxan Hacıyevə öz təşəkkürümüzü bildiririk. 4-1 final mərhələsində zəif komanda yoxdur. Uzun yol qət ediblər bu iki komanda. Qarabağ paytaxt zonasında mübarizə aparkən Ağdam klubunun hücumuncu Raul Hüseyinli, Raul Hüseyin istiqamət, Hüseyin qapı istiqamət, zərbə və küncdən top oyuna daxil edəcək. Raul Hüseyinli topu oyuna daxil, başla zərbə qapı istiqamətinə getmir. Metak müdafiəçiləri topu uzaqlaşdırmağa çalışır. Daha bir içəriyə ötürmənin şahidi oluruq. David Qarabağ komandası hücum qurmağa çalışır. Səbran Muradlı sol cinahdan Hüseyin Metak topu Alfred istiqamət ötürmə, altdan top oyuna daxil edir. Qapı istiqamətinə zərbə, o qədər də Əli Sultan zərbəsi təhlükəli almır. Adəm Babayev qüvvətli zərbə ilə topu irəli göndərir. Raul Hüseyni topa yetişdə, böyük bir təhlükə, qapıya zərbə qapçı. Davud Aslanov qapısında diqqətlidir. İrəliyə doğru Hüseyin ona qarşı qayda pozulub. Cərmə zərbəsindən Miroslav Medvedev, İsmail Rəsulov da onun yanında, hansısa bir ev tapışılığı izləyə bilərik. Azərkeşlər stadionda gözəl futbol havası yaradırlar. Timuçin istiqamətinə ötürmə. Timuçin bir dəqiqəni keçdi. Sağ cinahdan içəriyə hava ötürməsi, qapı istiqamətinə qapçı topu uzaqlaşdırır. Ona qarşı bir köbürlük Raul Hüseyindir. Top qapının yanından keçir. Qarabağ komandası bir qədər təzyiqi artırmağa davam edir. Raul Hüseyindir artıq ikinci cəhdidir ki, top qapı istiqamətinə getmədi. Davud Aslanov standart vəziyyətdən topu oyuna daxil edəcək. Davud qapçı birbaşa qapını yoxdur, top qapının üstündən keçir. Azarkeşlər bugün öz sevimli komandasını yalnız buraxmayıblar. Stadionda Azərbaycan çempionatını xatırlatdı bu azarkeşlərin komandasına dəstək göstərməsi. İndi qayda pozuntusu yoxdur, hakim oyunu davam etdirir.
Ramil Qarabağ topu ilə keçirən kimi həmin azarkeşləri görürsünüz. Həm Qarabağ, həm də Metak komandasının azarkeşləri. Hava yağışlıydı. Qarşılaşmanın ilk 10 dəqiqəsində yağış şiddətli yağmağa davam edir. İndi isə futbol oynamaq üçün gözəl hava. Siyazən şəhər stadionu təbii ot örtüklü meydanca var. Qeyd edim ki, bu komandalar arasında cavab qarşılaşması həftə içi keçiriləcək. 29 mayda Cüdo Federasiyasının təlim mərkəzində baş tutacaq. Davud topu oyuna daxil edəcək. İləriyə ötürmənin şahidi oluruq. Hüseyin mərkəzdə iki rəqibinin Timuçin, Ramil Səbranla oynayır, amma Metak topu Səbran yenidən topu ələ keçirir. İsmail Səbran, Ramil, Miroslav Qarabağ hələ ki topu özünə saxlayır. Metak komandası Alfred qapı istiqamətində zərbə, amma istədiyi zərbəni vura bilmədi. Metak hücumu davam edir, amma İsmail Rəsulov topu uzaqlaşdırır. Raul üzr istəyirəm. Hüseyin Novruzlu. Out. Adəm Babayev topu oyuna daxil edir. İsmail Əli Sultan topu komandası qazanmışdı. Metak soldan hücuma sıxmağa çalışır. Yerlə ötürmə. Ramilə qarşı yox, çobudluq yox, daha kim oyunu davam etdirir. Kim üçün? Səbran. Metak hücum qurmağa çalışır. Zərbə alınmır. Bu dəqiqələr qapı nəzərsiz qapıya zərbə və Müslüm Vəkilov demək olar topu boş qapıdan çıxarır. Said Qayıbovun zərbəsi yaxşı alınmışdı, amma müdafiəçilər bu topun qapıdan keçməsinə mane olur. Hörmətli futbol azarkeşləri, qeyd edim ki, U13 liqasının 4-1 final mərhələsində sonuncu oyun keçirilir. Artıq 3 qarşılaşma da başa çatıb, onların nəticələrlə sizi tanışacağım. Qarabağın bu ucunu izləyək. Miroslav. Out. Metak. Halid. Outdan topu oyuna daxil edəcək. Və hakim bildirir ki, bilgilər geridən topu oyuna daxil etmək lazımdır. Bilgilər irəli getmişdi. Out yenidən təkrar olunacaq. Və hakim bilgilərlə geridən topun oyuna daxil edilməsini istəyir. Altdan topu oyuna daxil etdi. Və indi Metak komandası qapıya zərbə və gol! Metak hesabı açır. Said Qayıbov topu qapıdan keçirir. Hörmətli futbol azarkeşləri, Siyazən şəhər stadionunda artıq gol vurulub. Qeyd edim ki, 4-1 final mərhələsində bütün oyunlarda gol səsini etmişik. Nəticələrlə sizi tanış edəcəm. Bu dəqiqələr azarkeşlər sevinir. Futbolçular bu qolu bayram edirlər. Mərkəzdən Qarabağ topu oyuna daxil edir. Ramil Miroslav irəli oynayır. Müslüm Vəkilov. Out. Outdan top oyuna daxil edilir. Metak 1-0 hesabı da önə keçdilər. Topu namansız mübarizənin şahidi olur. Hər iki komanda topu itirmək fikrində deyil. Hüseyin Novruzlu. Mərkəzdən topu qazandı komandası üçün. Sağ cinaha doğru ötürmə. Timuçin topu itirdi. Xalid. Yenidən Qarabağ topu ələ keçirir. Səbran Muradlı. Hüseyin. Said geriyə oynayır.
İrəliyə doğru. Ötürmə Alfred istiqamətində. Ötürmə Alfred buna qalxıcı. Adəm Babayev ilk öncə o topa yetişir Müslüm. İsmail oynayır. Beləliklə, Murad Səlimli ilk hissənin başa çatdığını bildirirdisə, fasiləyə ayırdırır. Hörmətli futbol azarkeşləri Qol-TV-də Metak Qarabağ görüşünün ikinci hissəsi sizlərə təqdim olunur. İlk hissədən sonra Qusarın Metak komandası 1-0 hesab ilə önlədir. Görüşdə vurulan yeganə qolun müəllifi Metakın 37 nömrəli futbolçusu Said Qayıbovdur. Onun vurduğu qolla hələ ki Qusar təmsilçisi qələbə qazanır. Hörmətli futbol azarkeşləri keçirilən digər oyunlarla da sizi tanış edim, amma əvvəlcə qeyd edim ki, Qarabağın heyətində oyunçu dəyişdirib baş verdi. İbrahim Rıza oyuna daxil olub. Qarabağın fəal futbolçularından biridir. Adəm Babayev topu oyuna daxil edəcək. Dürənləri 14 liqasının 4-1 final mərhələsində 2 oyun keçirildi. Vətən Arazı 1-0 hesab ilə məğlubiyyətə uğratdı. Vətənin qələbə qolunun müəllifi Turqut Quluzadə idi. Ulduz masallı görüşü də sizə Qol-TV-də. Ağdamın Qarabağı hücum qurmağa çalışdı, qapıya zərbə. Hüseyin bir anlıq aşırma zərbəni gözləmədim, təhlükəli zərbə ilə topu qapıdan keçirməyə çalışırdı. Dalba Aslanov topu qüvvətli zərbə ilə irəli vurub. Timuçin Ramildən əla ötürmə. Ulduz 4-0 hesabı ilə masallına məğlubiyyətə uğradıb. Böyük ölçüdə artıq yarım finala vəsqəni təmin edib. Bu görüşdə qələbə qazanan və diqqətli hakimdə də oyunu davam etdirir. Onun fikrinə görə bu episodda oyundan kənarı vəziyyət olur, amma yəni hər iki oyuncu yerdə qaldığına görə oyunu dayandırır. Davud Aslanov topu oyuna daxil edir. Bu oyunun, yəni hər iki oyunun qalibi Araz Naxçıvan Vətən oyununun qalibi ilə qarşılaşacaq. Səbran Muradlı, Ramil Əmir Quliyev ötürmə Hüseyin istiqamətində Davud Aslanov topa birinci yetişir. 12 nömrəli qapıcı topu qüvvətli zərbə ilə irəli vurur. Qapıcı Adəm episodlarda səhvə yol verdiyini indiyənə qədər görməmişik. İrəliyə daha verir. Ötürmə Qarabağ topu yenidən qazanır. İsmail İbrahim istiqamətli. İbrahim ötürür. Hüseynovlu qapıya zəni müdafiətçilər, amma top qapıya daxil olur. Qarabağ futbolçuları hesabı bərabərləşdirirlər. Davud Aslanov özü də gözləmirdi, topu öz qapısından keçirir. Bir-birlik, bərabərlik və vurulan qolun təkrarı bir daha bizə təqdim olunur. Metak xoşlamadığı bir episodla qarşılaşdı. İsmail uzaqdan qapını yoxlur, təhlükəli zərbə ilə yadda qalır. Adəm Babayev bir-birlik, bərabərlik. Davamı İbrahim Rıza rəqibini keçməyə bacarır. İbrahim qapı istiqamətinə zərbə qapıcı topu ələ keçirir. İrəliyə ötürmə izləyirik. Metak 8-1 final mərhələdə Zaqatalanı hər iki oyuna məğlubiyyətə uğratmağı bacardı. Zaqatalada 5-1, bu meydanda isə 2-0 hesabı ilə qələbə qazandı. Qarabağ isə Turan Tovuzdan üstün oldu. İlk oyunda 2-2-lik bərabərlik və Bakıda keçirilən oyunda Qarabağ 2-1 hesabı ilə qələbə qazandı. Miroslav Medvedev sağdan və out. Xalid topu
auto vurur. Qarşılaşma artıq. Demək olar, əlavə olunmuş dəqiqələr. Oynanılır. Beləliklə, hörmətli futbol azarkeşlər Metak Qarabağ görüşü bir-bir hesab ilə başa çatdı. Həftə içi bu komandalar arasında cavab oyunu keçirilir. Hörmətli futbol azarkeşləri rubrikaya sahib qalaraq hər komandadan bir nəfəri oyunun ən yaxşı seçirəm. Qarabağdan 3 nömrə Müslüm Vəkilov, Metakdan isə qolun müərifi 37 nömrə futbolçu Said Qayıbov. Bizə ayrılmış vaxt burada başa çatır. Sağ olun. Salamat qalın, gələn görüşlərə dək.